bacarıqları deyil, müxtəlif peşə sferalarında vəzifələrdə tətbiq oluna bilən ümumi bilik və bacarıqları daha faydalıdır. Cəfər müəllim bayaq dediyi bu fakta söykənirəm. Yəni bu gün təhsil alan uşaqlarımızın 20 ildən, 30 ildən, hətta 2030-cu ildən sonra hazırda mövcud olan bir sıra ixtisaslar artıq olmayacaqdır. 85% ona görə bu belə düşünür ki, onlar bir labasda özlərini dəyişə bilən dar ixtisasdan kənara çıxma bacarıqlarına sahib olmalıdırlar ki, yeni situasiyalara uyğunlaşa bilsinlər. 80% hesab edirlər ki, ixtisasdan asılı olmayaraq bütün bakalavr tələbələrinin geniş liberal təhsil almaları zəruri hesab edilir. Yeri gəlmişdən qeyd olunur burada. Liberal təhsil nədir? Artıq Amerika Birləşmiş Ştatlarında, Qərbdə, Rusiyanın özündə də hətta artıq bu liberal, ingilisində liberal arts and science deyilən belə tərcümə olunur bunu. Bu bilavasitə ixtisasından asılı olmayaraq bütün ixtisas sahiblərinin fəlsəfə, sosiologiya, psixologiya bu tipli dünya görünüş verən ümumi biliklərlə insanın şəxsiyyəti formalaşdıran elmlərlə elmlərin tədrisini məcbur etməkdir. Tədris proqramlarına salmaqdır. Geri gəlmişdən burada bayaq Cəfər müəllimlə bunu müzakirə edəndə dedim. Sovet dövründə elmi kommunizm keçirilirdi, fəlsəfə keçirilirdi, hətta müxtəlif ixtisaslardan asılı olmayan fənlər keçirilirdi və bu gün o Baloniya prosesinin başıcısı olan ölkələr liberal təhsilin üstünlüyü barədə danışırlar, qeyd edirlər və ona görə də ali məktəblərdə yaxud bilmirəm, bizdə bu fən mənim nəyimə lazımdır, bu mənə gələcəkdə harada lazım olacaq fikirlərlə yanaşmaq çox bəsit və primitiv yanaşmalardır. Hətta universitetə qəbul olunan tələbələr vacib deyil, birinci kursla qəbul olunur, o ikinci, üçüncü kursdan sonra istədiyi ixtisası seçə bilər. Tibbi seçə bilər, kimya seçə bilər, mühəndisliyi seçə bilər. O qədər bu proqramlar arasındakı o sərhədlər, belə deyim, şəffaf yaxud keçirə bilən olur ki, yəni o mənada liberal təhsil artıq böyük sürətlə bu gün dünyada yayılmağa başlayır. Nəhayət 74% bu sorğu aparılanlardan, 74% gənclərə həyatda uğurlu ola bilmələri üçün liberal təhsili tövsiyə edilir. Gəlin etiraf edək ki, bu gün bizim orta məktəblərdə də hazırlaşanda sən hansı qrup hazırlaşsan, siz hansı qrupa gedəcəksiniz, bu fən mənə lazım deyil və s. Və bu yanaşmalar bizim dünyada gedən o qlobal rəqabət mühitində təhsilin belə deyim, gələcək perspektivləri baxımından hədəflərdən kifayət qədər o narahat edici şəkildə uzaqlaşdığımızı göstərir. Təhsildə ənənəvi və təlim analogiyası ilə bağlı bir mən sizə mübahisə göstərmək istəyərdim. Bu Tony Wagner'in 2016-cı ildə çıxmış bir kitabından götürülmüş bir analogiyadır. Sadəcə bu xoşuma gəldi deyə mən auditoriyanı bölüşmək qərarına gəldim. Ənənəvi təhsildən yeni təhsil. Yeni təhsil nədən fərqlənir? Yeni pedagogika. Biz uşağa velosiped sürməyi öyrətməliyik. Ənənəvi təhsil deyir ki, velosipedin yaranma tarixi, velosiped 1900, 1800, 17-ci ildə Alman Flanças tərəfindən hazırlanmışdır. Sonra buzlanma modifikasiyalar olmuşdur. Yaxud onu sürmək üçün balans fizikası, onun hissələri və s. Amma müasir pedagogika onu deyir ki, uşağı qoy velosipedin üstünə, onu sürməyi öyrətmək. Yəni, həyatı bacarıqlar, yəni bunların, belə deyim, həyatda lazım olan bacarıqlarla bacarıqların formalaşdırılması. Bu, primitiv şəkildə göstərilən bir misaldır. Yəni, biz uşaqlarımızı nə üçün hazırlayırıq? Həyata, yoxsa dövlət imtihan mərkəzinin imtihanlarına? Hələ, məli gəl ki, bu sual bizim hər bir müəllimimizi düşündürür. Təhsilin ümumi inkişaf yenidə bütövlükdə dünyada bu, təkcə qeyd edeyim ki, Azərbaycanın problemi deyil, bizim ölkəmizdə olan yaşadığımız narahatçılıq deyil. Dünyada təhsilin ümumi inkişaf tempi texnologiya və sənayenin inkişafı ilə mübahisədə təəssüflər olsun ki, geridə qalır.
Bunu mən fikirləşdim, bu müqayisəni neyləyək, biz qrafik formada ifadə etməyə çalışdım. Bu mənim belə deyim, öz, siz bəlkə daha yaxşı formasını tapa bilərsiniz öz fikrinizdə, düşüncənizdə. İnkişaf dinamikası da zaman baxımından, gəlin etiraf edək, 100 illiklər boyu təsirlə sənaye, texnologiya, demək olar ki, aşağı-yuxarı paralel inkişaf ediblər, təsir inkişaf edib. Amma son bir neçə 10 illikdə texnoloji inkişaf təsiri çox geri quruldu. Təsir onun arxasınca gedir və daha aşağı templə gedir. Texnologiyada bizim təsəvvürümüzə gətirmədiyimiz belə deyim, böyük bir sürətlə müsət, mobil telefonların yaranması, bulut texnologiyasının yaranması, yəni bu gün artıq yəni bu gün biz sadəcə olaraq adi qəbul edirik mobil telefonları, amma cibinizdə olan o smart telefonlarla dünyanın istənilən məlumatı parmağınızın altındadır. Bəs təhsildə biz necə bu dərəcədə inqilabı təşkilləri edə bilmişik? Bu mənada belə bir, bilmirəm orada görünür yoxsa yox, iki bir xətt formalaşdırdıq. Bax, qırmızı xətt təhsil. Texniki, yenə deyirəm, bu şərtidir, bunu olaraq, yəni biz, mən belə ifadə etmişəm. Texnoloji və sənaye inkişafı, görürsünüz, müəyyən vaxta qədər onlar, elə deyək, paralel gəldilər, deyilə onlar şeyi, bir-birindən. Amma müəyyən müddətdən sonra təsirin inkişaf tendensiyası azalmağa doğru gedir, stabil. Texnoloji və sənaye böyük sürətlə artmağa başlayır. Və texnoloji sənaye inkişafından təhsil arasındakı məsafə artmaqdadır. Hazırda da bu tendensiya gedir və uzaqlaşmaqda gedir və təhsili bu sahəyə də yaxınlaşdırmaq üçün hesab edirəm ki, bu, yenə deyirəm, bütün Azərbaycanın problemləri deyil. Burada oxunursa orada İnter-Amerikan İnkişaf Bankının təhsil üzrə rəhbəri Vegasın bir fikri səsləndirilir. Texnologiya tamamilə sənaye tərəfindən mənimsənilib, lakin təhsil dəyişməkdə çox geridə qalır. Dərs otaqları 100 il əvvəlki kimi görünür. Yəni bu narahatçılığı bütövlükdə dünya təhsil sistemi yaşayır. Süni intellekt erası barədə texnologiyanın, texnoloji inkişafının daha yeni bir mənələsi. Bu gün artıq, belə deyim, kifayət qədər düşündürücü məsələ olan bu məsələyə nəyə görə toxunuram? Ötən ilin sentyabrında Rusiya prezidenti tələbələrlə görüşü oldu və orada bir süni intellekt barədə bir fikir səsləndirdi. Bütün dünya mediyası bu fikir götürdülər, sonra müzakirə çıxardılar. Putin orada belə bir fikir oldu ki, dünyada süni intellektdə aparıcı kim olacaqdırsa, dünyanı o idarə edəcəkdir. İndi artıq robotlar, yəqin ki, hər birinizə məlumatdır, Amerikanın müxtəlif şəhərlərində sürücüsüz taksilər fəaliyyət göstərir. Drone aparatları poçta çatdırır, pizza paylayır, yemək paylayır. Restoranlarda ofisiantı əvəz edən robotlar vardır, yemək pişirən hətta robotlar vardır və s. Bu mənada insan övladı, insan maşınlarla, texnologiyanın ciddi rəqabəti ilə üz-üzədir. Bu rəqabətdə insanın yaşaya bilməsi üçün, insanın, yəni dövlətin, sosialın məğlub olmaması üçün kifayət qədər təsirin üzərinə böyük bir missiya düşür. Yəni bu barədə göstərilir, 2030-cu ilə qədər robotlar 800 milyon, 1 milyarda qədər iş yerini insanların əlindən alacaqlar. İnsanların maşınlara uzunluğu sahələrin böyük sürətlə sahəsi spektri genişlənməkdədir. Və bu rəqabət qabiliyyətində, yenə deyirəm, uduzmadan, yəni ən az məğlubiyyətsiz çıxmanın yolu təhsildir. Dünyanı dəyişən müasirlərdən birinin təhsil haqqında fikirlərini edəcəyik. Orada açıq aydın göstərilir. Yəqin ki, Alibaba.com şirkəti, haqqında işitmişsiniz. Dünyada ən nəhənc, komersiya, elektron komersiya şirkətinin sahibidir. Bu 42 milyard qardatı olan bu Çin vətəndaşı qeyd edir ki,
biz uşaqlarımıza robotlarla rəqabət etməyi öyrətməliyik. Onlar daha ağırlar. Müəllimlər bilik öyrətməyi buraxmalı, uşaqlarımıza fərqli şeylər öyrətməlidirlər. Onda heç bir robot bizi yaxalaya bilməz. Uşaqlarımıza öyrətməli olduqlarımız insanlı keyfiyyətlər onlardır. Dəyərlər, yəni düzdür, inanmaq da, müstəqil düşünmək də bu dəyərdir. Müstəqil düşünmək, inanmaq, komandada işləmək, başqalarına dəyər vermək və s. Yəni bunlar olmasa, belə deyim, öyrətdiyimiz hər şey robotların bacardıqlarından təhlil şeylər olmalıdır. Ona görə də bilik, informasiya vermək bugün, yəni hər bir kəsin, hər bir tələbənin şagirdini ala bildiyi, özünün müstəqil içərisində əldə etdiyi şeyi öyrətmək və təhsil üçün belə bir şey artırmaqdır. Burada dəyərlərdən danışdıq. Sadəcə olaraq, ayrı-ayrı ölkələrin kurikulumları içərisində diqqətimi keçən bir Norveç kurikulumunun əsas prinsiplərini göstərmək, qeyd etmək istəyərdim. Norveç kurikulumu göstərir ki, hazırladığımız insan 7 komponent göstərir orada. Mənəvi insan olmalıdır. Yaradıcı insan olmalıdır. Üçüncüsü, çalışqan insan olmalıdır. Dördüncüsü, liberal təhsilli insan olmalıdır. Bu, Norveç kurikulumunun 2000-ci illərdə verilən ələ köyünək kurikulumdadır. Sosial insan olmalıdır, ekoloji tərbiyə sahib olan insan olmalıdır və nəhayət inteqrasiya olunan insan olmalıdır. Haqqında hansı ki danışdıq, komandalı cəmiyyətdə iş bacarıqlı olmalıdır. Cəmiyyətdə təhsilin üzərinə düşən missiya kifayət qədər ağırdır. Bugün cəmiyyətin qalxılması, inkişafı üçün belə deyək, əgər təhsilə biz helikopter missiyasında baxırıqsa, bu ağırlığı öz üzərində qaldırmalıdırsa, düzdür, iki pərli helikopterlərdə vardır, amma klasik vertolyotlarda üç pər olur. Bunların biri biliklərdir, ikincisi bacarıqlar, üçüncüsü isə dəyərlər. Bugün bu barədə məndən sonra məruzə edənlər kifayət qədər danışacaqdırlar. Bizim təhsil generatoru işləməsi üçün, tam gücü ilə işləməsi üçün, üzərinə düşən ağırlığı qaldırması üçün bu tam mənada yalnız biliklə, yəni bir pərli vertolyotla, helikopterlə biz heç bir yüksəkliyi qət edə bilməyiz. Nəhayət, bu barədə demək olar ki, Cəfər müəllim müəyyən mənada mən təqdim edəcəyim bu məsələyə toxundu. RAM olun, o edə bilmədiyimiz bir qala və qapalı bir həlqə vardır. Bunlar nədədir? Müəllim keyfiyyəti barədə danışanda hər dəfə deyir ki, müəllim ixtisasına sənəd verənlər, bura oxumağa gedənlər, məktəbdən zəif gəlirlər. Məktəb məzunları yaxşı deyil, məktəb yaxşı məzunları buraxmır və s. Məktəbin yaxşı məzun verməsi üçün keyfiyyətli müəllimlər şərtdir. Keyfiyyətli müəllimlərin olması üçünsə keyfiyyətli müəllim hazırlıq prosesi həyata keçirilməlidir. Bu da öz növbəsində keyfiyyətli məzunlardan kifayət qədər asılıdır. Və bu həlqəni yarıb keçmək üçün heç bir Troya atına ehtiyac yoxdur. Ayrı-ayrı sahələrdə hər tərəfə hesab edirəm ki, bütün istiqamətlərdən çalışıb bu bariyeri aşmalıyıq. Və bugün qarşımızda duran məsələlər, müəllimlər haqqında qarşımızda duran nəslin tamamilə uşaqların tamamilə fərqli bir nəslin nümayəndəsi olduğunu biz nəzərə almalıyıq. Biz uşaq olanda belə idi, bizə atamız belə idi, bizlə müəllimlər belə davranırdı. Yəni bu çox ciddi bir yanlışlıqdır və bu barədə hər bir müəllim bunu nəzərə almalıdır. Yaddaş üçün deyil, düşündürmək üçün təlim verməlidir müəllim. Maksimum bilik fəlsəfəsindən optimal bilik fəlsəfəsinə biliklərin hamısını vermək mümkündür. Lazım olan seçmə bilikləri vermək lazımdır. Asan ölçülə biləni öyrətmək yoxsa vacib olanı öyrətmək. Bugün müəllim bu seçim qarşısındadır. Təəssüflər olsun ki, Azərbaycan müəllimi tək ki, Azərbaycan müəllimi aiddir. Ölçülə biləni tədris edir. Lazım olanı tədris edə bilmirik. Və nəhayət John Dewey'nin 1915-ci ildə dediyi bir fikrə məşhur 20-ci əsrin Amerika təhsil eksperti bir fikrini səsləndirmək istəyirəm. Əgər biz bugün uşaqlarımıza dünənçi kimi öyrədiriksə uşaqlarımızı, onların gələcəklərini, onları gələcəklərindən məhrum edirik. Ona görə də tamamilə yeni bir pedagogika lazımdır.
Və bax deyəsən başa çatdı, görürəm mən. Hə. Nə qədər? Doğrudan. Sonuncu slaydımdır. Çox xoşladığım bir slayt vardır. Yəqin ki, şəkil vardır. Bunu yəqin ki, çoxlarınız görmüşsünüz. 15 yaşlı Makedoniyalı İskəndər. Qarşısındakı kimdir? Aristotel. Bu rəsm əsərinə baxanda yəqin ki, hər biriniz onu düşünərsiniz. Görəsən, Aristotel olmasaydı onun müəllimi Aleksandr kim olardı? Yaxud dünyanı fəth edən bir Makedoniyalı İskəndər ola bilərdi. Və bu məsələdə, belə deyim, Azərbaycan müəlliminə ömür boyu, hər bir Azərbaycan müəllimi, bütün müəllimlik fəaliyyəti dövründə, Makedoniyalı İskəndərlər demirəm, Azərbaycan miqyasında bir fatih yetişdirə bilsələr, Azərbaycan üçün nə dərəcədə böyük bir uğur olmuşlar. Nəhayət, bizim, mən təqdimatımın adında gördüyünüz təhsil sözünün qarşısında bir üç nöqtə qoymuşdur. Mən fikirləşdim, nə yazım orada, hansı türlüdür, ağlama müxtəlif versiyalar gəldi. Bu üç nöqtənin yerinə qoyulacaq ifadəni mən auditoriyanın ixtiyarını bıraxıram. Bu ola bilər, bizə lazım olan təsir, gələcəyin təsiri və s. Hər biriniz müxtəlif verilən versiyalar təsləndirə bilər. Təşəkkür edirəm, sağ olun. Fərqləndirən çox şey var. Biri də odur ki, biz yaddaşımıza çox inanırıq, qeydlər eləmirik. Ondan ötürü kağızlar da paylandı ki, bəzi şeyləri götürəsiniz. Çünki ağıl-ağıldan üstündür də, nəsə faydalı bir şey ola bilər. Sabahsı gün öz şagirdlərinizlə, öz həmkarlarınızlə, direktorunuzla, kollektivin yığıb bu mövzuda söhbət biz çox arzu edirik ki, bu söhbətlər davam eləsin, geçsin, yerlərə satsın. Ona görə qeydləriniz də olarsa, lap yaxşı olar. Sağ olun. Çox sağ olun, hörmətli Cəfər müəllim, hörmətli tədbir iştirakçıları. Mən də hər birinizi salamlayıram. Sizə işgüzar və səmərəli müzakirə arzulayıram. Bizim həm konfransın adı çox obrazlı şəkildə ifadə olunub, həm də mənim mövzumun adı obrazlı şəkildə Yaradıcı Ürəklərin Sinfoniyası. Ona görə də daha çox elmi sülubda deyil, elə çalışıram biraz bəlliyi, biraz publisi sülubda ki, sizi o qədər də çox yormuyum. Yaradıcı Ürəklərin Sinfoniyası. Demək ki, yaratmaq, qurmaq, qorumaq, idarə etmək və yox etmək ancaq və ancaq Qadir Allaha məxsusdur. Bizim müqəddəs kitabda buyurulur ki, Allahdan başqa sizə göylərdən və yerdən ruzi bəxş edən bir xaliq varmı? Təbii ki, yox. Allah bizə yaşamaq üçün hər şey verir, min naz nemət verir, bol ruzi verir və bizi mükafatlandırmaq üçün hətta bizə övlad bəxş edir. Bu övladların böyüdülməsi, onların təhsil tərbiyəsi, şəxsiyyət kimi formalaşması valideynlərdən, tərbiyəçilərdən, məktəbdə isə müəllimlərdən böyük məsuliyyət tələb edir. Bu, böyük bir işdir. Mən hətta deyərdim ki, bu missiya ilahi bir missiyadır. Tərbiyyəçinin, müəllimin əməyi Allahın xəlq etmə qüdrətinin bilaməsdə davamıdır. Elə ona görə də həm orta əsrlərdə, həm də son dövrdə uşaqların təhsili, tərbiyəsi, onun təşkili qanlar, unuqlarından bəhs edən pedagogik elmini bəzi alimlər elm hesab edir, bəziləri sənət hesab edirlər. Bəziləri həm də elm, həm də sənət hesab edirlər. Burada bir qanunluq var. Sənət olmayan bir şeyi yaradır. Sənətkar nəyisə ortaya qoyur, yaradır. Ağ kətan, rəssamın əlində, dünmaq heç nə yoxdur. Yarım saat keçər, bir saat keçər, görərsən ki, orada elə bir rəsm əsər yaradır ki, hamı heyrət ona tamaşa eləyər, saatlarla yanında qalır. Müəllim də belə yaradır, fərddən şəxsiyyət yaradır, fərddən insan yaradır, böyük hərflə yazılan insan. Bu insan alim də ola bilər, həkim də ola bilər, mühəndis də ola bilər, texnolog da ola bilər, adi zəhmətkeş bir insan da ola bilər.
Amma hər şeydən əvvəl onun adı insandır. Biz insan deyəndə hər şeydən əvvəl onun əxlaqını nəzərdə tuturuq. Bütün bəşəriyyətin bütün mərhələlərində əxlaq və qəbahət, fəzilət və rəzalət həmişə tərəzinin müxtəlif gözlərində yerləşir. Cəmiyyət əxlaq tərəfinin həmişə yüksəkdə qalxması üçün müəllimlərə borçludur. Və müəllimlərə həmişə hörmət göstərir, ehtiram göstərir, müəllimlərə yaxşı mənbə sitayiş edir. Çünki müəllimlər həmişə tərəzinin, tarazlığının əxlaq tərəfini yuxarıda saxlaya bilsinlər. Çünki əxlaq paltarını soyunan fərd olsun, cəmiyyət olsun, o yaşaya bilməz, o məhv olacaq, o məhvə məhkumdur. Hər bir insanın kamilləşməsi, şəxsiyyət kimi formalaşması, inkişafı, əqlinin, ruhunun və cisminin bərabər səviyyədə inkişafı bilavəsdə və bilavəsdə müəllimdən asılıdır. Çünki müəllim tərbiyəsi ilə məşğul olduğu insanın əqli, əxlaqi, estetik, fiziki imkanlarını, cinsi xüsusiyyətlərini, potensialını ümumiyyətlə nəzərə alaraq onun hissinə, onun təfəkkürünə, onun mənəviyyatına, onun əxlaqına təsir göstərir. Bu təsir nəticəsində təbii ki, insan dəyişir, formalaşır, fərddən şəxsiyyətə çevrilir, özünü dərk edir, çevrəsini dərk edir və nəhayətdə yaradanı dərk edir. Görürsünüz, müəllimin rolu və sizlərin rolunuz hansı missiyadadır? Ona görə də müəllimin rolu valideynin rolundan da yüksək hesab edilir. Çünki valideyn bizim bədənimizin tərbiyəçisidir. Bədənimizin yaradıcısıdır, bədənimizin tərbiyəçisidir. Müəllim isə bizim mənəviyyatımızın, əxlaqımızın, ruhumuzun tərbiyəçisidir. Ruh bədəninin üstün olduğuna görə, təbii ki, müəllim də valideynindən üstündür. Həm müəllim, həm də valideynlər bizə həyat bəxş edirlər. Valideynlər adi həyat bəxş edirlər, siz müəllimlərsə onlara layiqli, ləyaqətli həyat bəxş edirsiniz. Belə bir aforistik ifadələr var ki, millət məktəbdə doğulur, məktəbdə ölür. Hansı dövlətin ki, hansı xalqın ki, məktəbi əvvəl olur, məktəbi mükəmməl olur, müəllimi mükəmməl olur, dərsi mükəmməl olur, dünyaya həmişə diktə ediblər. Ona görə də müəllimin hörməti və statusu həmişə yüksək olur. Belə bir aforist ifadə də var ki, ayrı-ayrı fərdləri, ayrı-ayrı insanları valideynlər dünyaya gətirir. Bütövlükdə isə milləti, dünyaya müəllim gətirir. Əgər məktəb olmasa, müəllim olmasa, bu millət də formalaşa bilməz. Amma bugün isə biz, bugün o simfoniyadan danışmaq istəyirik, yaradıcı ürək, bir tərəfdə balaca filan körpənin ürəyi döyülür, o birisi tərəfdə müəllim ürəyi döyülür ki, bunların bu tindamı, tandemi alınacaq mı, bir simfoni yaranacaq mı? Var idi, sizin dövrünüzdə var idi. Amma bugün görürsünüz ki, bu simfoniyada artıq xaric səslər eşidilir. Müəllim-şagird münasibətindəki harmoniya pozulub. Hamını dilləndirsən, deyəcək ki, uşaqlar oxumurlar, dərsə gəlmirlər, intizamsızdırlar, təfəkkürləri zəifdir. Biz daha yaxşıydıq, biz daha çox oxuyduq, biz müəllimlərin sözünə daha yaxşı baxırdıq. Demək ki, doğrudur. Birinci tərəfindən olmasa da, ikinci tərəfindən mən sizinlə razıyam ki, biz onlardan çox oxuyurduq və müəllim də dediyini Quran ayəsi kimi əzbərliyidik, məktəbə gəlirdik, müəllim monoloq söylüyordu. Biz də gedirdik həmin monoloqu evdə gəlirdik, olduğu kimi də gəlib sabah danışırdıq, müəllim bizə 5 yazırdı. Fikir, ümumiləşdirmə, öz fikrin var idi mi? Ona görə də qəbul imtihanında, inşa yazanda üstümüzdə hamı bir patrondaş olardı ki, görək haradan nəyə köçütmək var, yoxsa olmaq. Bu belə idi, bu tərəf. Və indiki dövrdə məlum olur ki, bizim bildiklərimizin çoxu sorular bizə heç lazım olmadı. Heç onları bilməyə, əzbərləməyə heç o qədər ehtiyac yox imiş. O biliklər, həyati biliklər olmadı, bizim qolumuzdan tutmadı. 90-cı illərin əvvəlində Azərbaycan vəziyyət bir az çətinləşən kimi ən darda qalan bilirsiniz kimlər oldu? O yaxşı oxuyanlar, o alimlər, o elmi işlə məşğul olanlar, onlar konvensiya, ticarətə gedə bilmədi, öz həyatlarını qura bilmədi, cəmiyyətlə yaxlaşa bilmədi. Çünki onlar həyata hazır deyildilər. Məktəb onu həyata hazırlamamışdı. Birinci yer ondan qabaq, mən şəkildə olanlar bir əvvəlat danışdılar.
O vaxtı sülh könüllüləri vardı, sülh korpusu var idi. Könüllülər gəlirdi. Məsələn İsmaildə mən onlarla söhbət eləmişəm Şəkidə, bilməm Səmaqlı olub yoxsa yox. Deməli gəlir bir ingilis dili müəllimidir. Başlayırlar bununla görüş keçirməyə. Hamı başlayır Amerikanın yaranmasından, vətəndaş müharibəsindən, birinci prezident, üçüncü prezident, müasir prezident Amerikanın bütün tarixini bundan yaxşı danışırlar. Bu heyətlə baxır-baxır deyir, gəlir, bunlar hamısı mı Amerika şunasıdır? Heç nə demir. Bir həftədən sonra bunlar gedirlər meşəyə, bu qız əyri yerdən bir ot götürür, deyir, bu ot nə otudur, heç kəs bilmir. Bunu soruşur, bu nədir, bunu da bilmirlər. Deyir, bilirsiniz, bu ot falan şeyin dərmanıdır, bunu belə eləmək lazım, belə eləmək lazımdır. Deyir, siz, sizə lazım olan şeyi bilmirsiniz. Amerika sizin nəyinizə lazımdır? Deyir, siz dediyinizin çoxunu mən bilmirəm. Nəyinizə lazım ki, Amerikan prezidenti kim olun, ya kim olacaq? Sizə özlə regionunuz lazımdır. Sizə nə lazımsa o lazımdır ki, bu ot bitkisi, Amerikada bunun qiyməti budur, amma bundan siz dərman ala bilərsiniz, istehsal edə bilərsiniz, dövlətiniz üçün, millətiniz üçün fayda verə bilərsiniz. Siz lazımlı şeyləri bilmirsiniz. Və bax, bunun günahı nədir? Yəni, hamı bilməni deyəcəkinizə deyir ki, uşaqlar oxumurlar. Bəlkə biz bir o fokusumuz dəyişək. Bəlkə günah bizdə deyir, uşaqlarda deyil. Hamımızın evdə uşaqlarınız var, nəvələriniz var. Yaxşı görmüşsünüz, şahid olmuşsunuz. 3 yaşında, 4 yaşında hamısı gəlir evdə, valideynlər, uşaqlar ki, məktəbə gedəcəksən, bibi gəlir, nə gözəl qız balasıdır, Allah saxlasın, qızım böyüyəcək, tibb universitetində oxuyacaq, mənə iynə olacaq. Nə gözəl oğlandır, inşallah prokuror olacaq, əsgər olacaq. Və uşağın beyninə yeridir ki, məktəb nəsə yaxşı bir şeydir. Gedəcəksən oraya, sənə orada ana qədər əziz olan, doğma olan kimsə olacaq, səni sevəcək. Orada sənin yoldaşlarım olacaq. Orada sənin həyatın evdəkindən yaxşı olacaq. Gəl 5 yaş qutarı, sentyabr ayını bilir. Birindən 15-inə qədər olsa da, yəni dərs olmasa da, Azərbaycan həyatı qayıdırlar. Paltar alan kim, bazar deyir ki, uşaqlar bu gün yaşayırlar. O paltarları günlər isəm giyib soyurlar. O dəftər kitabı, çantaları gündən içdə və qoy kitabırlar. O su qalları, nə qədər suyu dəyişirlər? Nəyə sentyabr olmuş, gəlir günlə, çəklə, gətirirlər məktəbə. Bir ay keçir, 2 ay keçir, 3 ay keçir, 5 ay keçir, artıq bir insan məktəbə keçmək istəyirlər. Müəyyən dövr 3-cü sinif, 4-cü sinif, müəllimlər başlayır narazılıq eləməyə, direktor başlayır narazılıq eləməyə, 6-cı sinif, 7-ci sinif, oxumurlar da, bunlar oxumurlar. Nə oldu? Bunlar oxumaya gəlmişdilər, sevəsinə gəlmişdilər. Günah bunlardadır mı? Yoxsa bizdən mi? Bəlkə günahkar bizik. Biz onların istədiyini verə bilmədik. Hə? Mən qaça-qaça gedirdim, ürəyim yanır. Bir istəkən su olsa içərdim. Gəldim səndən xahiş edirdim, bir istəkən su ver, sən də verdim. Mən istəkən alanda gördüm ki, istəkənin içində mil çəkmədim. Mən suyu içmədim, getdim. Sən onu istəyəmədim, deyirsən ki, buna baxa. İstəyirdi, amma istəmədi. Suyu turladı, getdi. Əslən, onun içində nəkini görmədik, onun içində nə var idi? Deməli, biz o mühiti yarada bilsək, o təhsil mühitini yarada bilsək, uşaq oxuya bilərdi. Deməli, biz onu eləyə bilmirik. Və bütün zamanlarda, bütün dövrlərdə həmişə bir narazılıq olub. Mən də vaxtımız çox olmaq istəmirəm. Bütün Sokratdan bu yana yaşlı nəsil həmişə gənc nəsildən narazıdır. Bütün dövrdə filosofların sözü, hamısı deyil sözdür. Bunlar tiran olublar, dünyanın axırı olacaq, dağılacaq. Heç nə dolası deyil. Heç bugünkü uşaqlara da siz o qədər bədgüman olmuyor. Heç olası deyil. Azərbaycan bundan da yaxşı olacaq. Bundan da gözəl inkişaf edəcək. Sadəcə yaşlı nəsil hesab edir ki, özündən sonraki nəsil daha parlaq olsun, daha parlaq istedad sahibi olsun. O bildiklərini daha yaxşı bilsin. Və onlar deyildim ki, həmən o narazı uşaqlar bu qədər mənəvi dünya yaradıblar, potensial yaradıblar, incəsənət yaradıblar, musiqi yaradıblar, binalar tikiblər, körpülər salırlar, kosmosu kəşf ediblər, təbii ki, həm də insan öldürən silahlar yaradırlar. İndi uşaqlar da onu yaradacaqlar. Amma bu gün söhbətlərdən gedir, məktəbdə minimum standartların öyrədilməsindən. Bugün hamıya, o sizin öyrəndiyiniz o kitabda ki var idi, hamıya hər şeyi öyrətmək pansof ideyası. Bugün o özünü doğrultmur. O tendensiyadan əl çəkmək lazımdır. Qiymətləndirmə konsepsiyası var. Birinci, ikinci, üçüncü, dördüncü səviyyələ. Olmasın dördüncü, üçüncü səviyyə, olsun birinci, ikinci səviyyə. Oxumağı bilsin, yazmağı bilsin, hesablamağı bilsin. Minimum fəaliyyət göstərmək üçün hansı standart lazımdır ki, biz onları oxutmalıyıq, onu eləməliyik. Biz uşaqları məcbur oxuda bilməliyik. Valideyn də məcbur edir, məktəbdə müəllim də məcbur edir.
böyle dinmaz edirlər, belə təhqiri başqa formada edirlər. O günlər bir nəfər deməli özünə qəsd eləmişdi, girdim bir qrupda 22 nəfər tələbə var. Soruşdum ki, kim deyə bilər ki, o oxuyanda valideyni digər bir uşağı ona misal çəkməyib. 22 nəfər ikisi dedi ki, anam həmişə deyirdi ki, atam, anam həmişə deyirdi. Flankəsin uşağı səndən bacarıqlıdır, flankəsin uşağı səndən qabiliyyətlidir və onu bizi əzirdi, o bizi öldürürdü. Mənim qabiliyyətim budur da, mən bunu bacarırım da. Nə bacarırım? Heç kəs boyuna yürtulana bilməz ki. Bak, valideynlər də burada günahkardır, sən də valideynsin, sən də valideynin. Valideyn də uşağı özü təhlükə edir. Niyə məhsmənin qızı ki, bu versiyonu oxuyur, mənim qızım oxuya bilməsin. Hayda Allah Ta'ala deyir ki, o istedad ki var, o nur ki var, onu mən vermişəm də. Kiminə az vermişəm, kiminə çox vermişəm. Allah Ta'ala ona o istedadı verir, sənin qızına da az verir. Ona görə niyə məzbur edirsən? Ayət-i Kerimə bir sözü var, deyir ki... Atı... Deməli, biz deyir ki, atı su içmək üçün su axınının yanına gətirə bildiyimiz kimi məcburuz. Uşağı da bu cür məktəbə gətirə bilərik. Biz ata su içməyə məcbur edə bilmədiyimiz kimi, əgər uşaq oxumaq istəmirsə, biz onu məcbur edə bilmərik. Bəs nə etməli? Elə eləməli ki, özü həvəslənsin. Yaxşı yadınızdadır, özünüz dirətmişsiniz, sizə deyiblər. 70-80-50-ci ilə analarınız ya böyüklər sizə dərman vermirdi. Verirdi də, zəhər kimi idi də, döyə-döyə, zorla verirdi o dərmanı. Elədir, bugün də həmən dərmanı verir uşaqlara. Amma döymək, söymək, heç nəmək ehtiyac yoxdur. Uşaq özü yürür ki, o dərmanı mənə ver. Niyə? Çünki o dərmanı içində sirop qatıblar, şirin şey qatıblar. Uşaq elə bilir ki, içir. O dərmanı içir. Dalışırmışmı ki, o dərman onun içindədir, onun xəbəri yoxdur. Bak, biz təhsili elə verməliyik ki, uşaq onun ağırlığını istəyirəməsin. Zeyni əmək ən ağır əməkdir. Fəhlə məynə nə var ki? Zeyni işlə məşğul olanlar fəhliyə nisbətən təbii ki, hər bir hörmətimiz var, 18 dəfə çox oksigen istifadə edirlər. Əgər alim fəhlə kimi hər gün yazsa, bir ay ürəyə partiyib ölər. 18 dəfə oksigen, ona görə də oturan insanlarda xəstəliklər daha çox olur. Və bu problem nədir? Bu uğursuzluqların səbəbi nədir? Siz bunu ekranda görürsünüz. Onların oxuması üçün zərif olmaması, təhsil mühitinin olmaması, təfəkkür inkişaf tercih, mühəssis, bayaq deyildi o, təkrarlamaq istəmirəm, standartlardan, qəbul olunmuş proqramlardan metodikaya adekvat deyil. Bizim metodikamız, müasir metodika deyil. Elə köhnə, belə o qədər öyrəndiyimiz metodikadır. Dəyişmək lazımdır. Hər kəsin özünün fərdi metodikası olmalıdır. Hər uşağa uyğun tətbiq eləmək lazımdır ki, uşaqlara fərdi qayda fərdi şəhərdə olsun. Şahidlərin həddən artıq ölü faktor.